İnternet şəbəkəsindəki qovşaqların içində FTP serverlərə fayl arxivləri kimi baxılır. Bu tipli serverlərin iş üsulları ilə tanış olmaq üçün bir misal gətirək. İlk növbədə FTP serverlə əlaqə yaratmaq lazımdır. Ünvan sahəsində tilenet FTP list yazın və Enter düyməsini basın. Qarşınızda FTP serverlərin böyük siyahısını görürsünüz. İstədiyiniz kateqoriyanı seçin. Site name. Sizə lazım olan serverlər siyahısı bu kateqoriya əsasən nizamlanır. Misal üçün, L hərfi ilə başlanan FTP serverlərin siyahısını yükləyin. Bunun üçün L hərfini seçin. Linux, Nrau, Edu üzərində mouse'un düyməsini basın. Server yüklənib qurtardıqdan sonra növbəti siyahının açılması üçün mouse'un düyməsini 2 dəfə basmaqla qovluğu seçin. Məsələn, pub qovluğunu. Beləliklə, qovluqları aça-aça istənilən sənədləri tapmaq olar. Daha bir misal. Siz Macintosh kompüterləri üçün yaradılmış proqramları tapıb öz kompüterinizə yükləmək istəyirsiniz. FTP netscape.com ünvanını yazın və Enter düyməsini basın. Mouse'un düyməsini 2 dəfə basmaqla pub qovluğunu, sonra cool talk və nəhayət mac qovluğunu seçin. İstədiyiniz Macintosh kompüteri üçün proqramlar siyahısını görürsünüz. Bu faylları kompüterinizə köçürmək üçün qovluğun kontekst menüsündən qovluğa köçürmək, copy to folder əmrini seçin. Ekranda qovluqlara baxılma, browse to folder dialog pəncərəsi açılır. Buradan faylları yazmaq üçün istənilən qovluğu seçə bilərsiniz.